Ermənistan öz mövcudluğunu itirəcək. Rusiya Ermənistanın ərköyünlüyünə hələ də dözür və cığal müttəfiqinin oyun qaydalarını pozmasına göz yumur. Düzdür, bəzi məmurlar səviyyəsində rəsmi İrəvana etirazlar bildirilib. Hətta Vladimir Putin də bir neçə dəfə üstü örtülü şəkildə Ermənistanın xarici siyasətindən xoşlanmadığını ifadə edib. Rusiyanın Cənubi Qafqazdakı forpostu rolu oynayan Ermənistan isə qərbin göstərişlərini yerinə yetirməkdə israrlıdır. Nəticədə Ermənistan Rusiyanın iştirakı ilə keçirilən tədbirlərdən imtina etməyə qərar verib. Hər dəfə Rusiyanın patronajlığı ilə keçirilən iclaslara qatılmayan Ermənistan rəhbərliyi bundan sonra dərhal Fransada peyda olur. Rusiyadan bir dəfəlik qopmaq istəyən Ermənistanın qarşısına qoyulan vəzifə KTMT və MDB-dən çıxmaqdır. Bunun üçün dərdən qabıqdan çıxan Qərbin Paşinyana verdiyi müxtəlif təlimatlar əsas rol oynayır. Konkret az xəbər verir ki, Rusiyalı ictimai xadim və publisist Dmitri Verxoturovun fikrincə Ermənistanın MDB-yə üz dövlətlərin təhlükəsizlik şuraları katiblərinin iclasında iştirakdan imtinası qeyri dost jestidir. Ermənistanın bu strukturlarda iştirakını məqsədyönlü şəkildə azaltdığı müşahidə olunur. Moskvadakı görüşdə Armen Qriqoryanın iştirak etməməsi bu planın həyata keçirilməsinin mərhələlərindən biridir. Göründüyü kimi, Ermənistan rəhbərliyi qərbdə yeni müttəfiqlər tapmaq üçün Rusiya ilə münasibətləri pozmağı planlaşdırır. Bu siyasətin başında Ermənistan rəhbərlərinin Rusiyadan incikliyi dayanır. Mahiyyət etibarilə Ermənistan özünü elə aparırdı ki, sanki Rusiya Ermənistanı müttəfiq kimi qorumaqla kifayətlənməməli, həm də bütün istəklərini yerinə yetirməli idi. Ermənilər KTMT və MDB çərçivəsində Rusiya ilə əməkdaşlığı məhz belə təsəvvür edirdilər. Amma Moskvanın təbii ki, tamam başqa yanaşması və müttəfiqliyə fərqli baxışı var. Bu, onun ibarətdir ki, əgər Ermənistan hərbi müttəfiq sayılırsa, o, ümumi müdafiədə iştirak edir. Ümumi yükləri daşıyır. Düşünürəm ki, burada fərq tərəflərin müttəfiqlik münasibətlərinin nə olduğunu, nəyi öhdəsinə götürdüyünü və nəyi nəzərdə tutduqlarını başa düşmələrindəndir. İstənilən halda kəskin fikir mübadilələri çox olacaq. Digər tərəfdən, mən başa düşə bilmirəm ki, ermənilər niyə qərbi qucaqlamağa bu qədər can atır. Fakt budur ki, indi Ukrayna və İsrail-Fələstin münaqişəsi ilə məşğul olan qərb ermənilərə çox az kömək edə bilər. Ermənistan isə bunu unudur. İkincisi, Türkiyə NATO strukturunda çox mühüm elementdir. Ona görə də Ermənistan qərb cinahına keçərsə, o əslində heç Fransanın, Almanyanın, Kanadanın və ya hansısa başqa ölkənin deyil, Ankaranın qulluğunda dayanacaq. Qəribədir ki, ermənilər belə bir ssenarini qabaqcadan görmürlər. Rusiyalı hərbi ekspert Aleksey Xlopotov isə hesab edir ki, Ermənistan özünü incimiş uşaq kimi aparır. Güman etmirəm ki, münasibətlərdə qırılma olsun. Buna Ermənistan büdcəsinin Rusiya iqtisadiyyatından asılı olması faktı imkan vermir. Diplomatik münasibətlərin dayandırılması da cəfəngiyatdır. Məsələyə daha dərindən baxsaq, Ermənistan suverenliyini itirə bilər. Ərazisinin yarısı Azərbaycanın nəzarətinə keçəcək. Qalan hissəsi isə Fransanın nəzarəti altında Avropanın çirkli pullarının yuyulması üçün istifadə olunacaq. Beynəlxalq Avrasiya Hərəkatının analitik şöbəsinin rəhbəri politolog Vladimir Kireyev isə bildirib ki, Ermənistan rəhbərliyi tədricən belə qənaətə gəlir ki, Rusiya ilə münasibətləri kəsmək lazımdır. Ermənistan-Rusiya münasibətləri son illərdə durmadan pisləşir. Paşinyanın hakimiyyətə gəlişi ilə Ermənistan-ABŞ-Avropa İttifaqı NATO ilə münasibətlər qurmaq kursunu müəyyənləşdirdi. Eyni zamanda Ermənistanın baş naziri Qarabağın itirilməsinə görə məsuliyyəti Rusiyanın üzərinə atmağa çalışır. Bununla o, Ermənistan cəmiyyətinin Moskva ilə iqtisadi, siyasi və hərbi sahədə əməkdaşlığın istənilən nəticəni vermədiyinə inandırdı. Onlar deyirlər ki, Ermənistanın çiçəklənməsi yalnız Avropa ilə sıx əməkdaşlıqdan keçir. Ona görə də hesab edirəm ki, yaxın vaxtlarda İrəvanın KTMT-dən çıxması barədə bəyanat səslənəcək. Ardınca Rusiya hərbi bazasının yerləşdirilməsi ilə bağlı razılaşmanın pozulması gəlir. Bununla da Ermənistanın öz mövcudluğunu itirmək mərhələsi başlayacaq. Vəli Həsənov Konkret Az saytından. Rəisinin İlham Əliyevə dediyi bu sözlər erməniləri dəli etdi. Xəbər verdiyimiz kimi, ötən gün Azərbaycan prezidenti İlham Əliyevlə İran prezidenti İbrahim Rəisi arasında Daşkənddə görüş keçirilib.
Publikas Axaraza istinadla xəbər verir ki, görüşdə İbrahim rəisi biz həmçinin çox sevinirik ki, Qarabağ uzun illərdən sonra öz əzəli ərazisinə qovuşdu. Bu Azərbaycandır sözlərini işlədib. Rəisi Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etdiyini vurğulayaraq Qarabağın bərpasında Azərbaycana yardım etməyə hazır olduqlarına da xüsusi qeyd edib. Bu barədə yayılan məlumat isə erməni sosial şəbəkə istifadəçiləri və mediasını ciddi şəkildə narahat edib. Erməni mediasının iddiasına görə İbrahim rəisi çıxışında biz həmçinin çox sevinirik ki, Qarabağ uzun illərdən sonra öz əzəli ərazisinə qovuşdu. Bu Azərbaycandır. Sözlərini işlətməyib. Bunun sübutu kimi isə İranın rəsmi mediasında görüşlə bağlı gedən xəbərlər göstərilib. Qeyd edək ki, həqiqətən də İranın rəsmi xəbər agentlikləri Əliyev rəisi görüşünü haqda məlumat dərc etsələr də təfərrüatı işıqlandırmayıblar və çıxışlardan sitatları dərc etməyiblər. Diqqət çəkən məqamdır ki, rəisinin çıxışlarına xüsusi önəm verən İran mediası nədənsə bu görüş haqda xəbərlə kifayətlənib. Buna baxmayaraq, İran prezidenti rəisinin rəsmi saytında görüşlə bağlı nisbətən daha müfəssəl məlumat var. Burada da çıxışların tam mətni verilməyib. Ancaq rəisinin Qarabağ daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsini dəstəkləyirik. Qarabağda bərpa işlərində yardıma hazırıq kimi sözləri əksini tapıb. Görünür, İran mediası Ermənistanla dostluq, qardaşlıq əlaqələrinə xələl gətirməmək davranışı nümayiş etdirib. Ermənilər isə bundan istifadə etməyə çalışıblar. Lakin prezident rəisinin rəsmi saytındakı məlumatı nəzərdən keçirməyi və görüşün videosunu izləməyi unudublar. Erməni pərəst kongresmenindən Azərbaycana qarşı sanksiya çağırışı. Amerikalı kongresmen Adam Şif ABŞ hakimiyyətini erməni məhbusların hüquqlarının pozulmasına görə Bakıya qarşı sanksiyalar tətbiq etməyə çağırıb. Musavat.com xəbər verir ki, bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayab. Həmçinin nümayəndələr palatasına göndərilən qətnamə layihəsində Azərbaycana yardımın dayandırılması təklif edilir. Sənəddə qeyd olunur ki, Bakı erməni məhbusları qondarma rejimin hərbi siyasi rəhbərliyinin nümayəndələrini dərhal azad etməlidir. Qahramanyanın separatçı ideyası Paşinyan imkan vermədi. Ermənistan hakimiyyəti separatçı Samvel Şahramanyana həm siyasi mübarizədən, həm də ləğv edilmiş qondarma rejimi bərpa ideyasından çəkindirir. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistanın Hürraparaq qəzeti məlumat yayıb. Nəşir bildirir ki, hazırda qeyd olunan məsələlərlə bağlı bir proses olmasa da söhbətlər və müzakirələr gedir. Mənbənin iddiasına görə Ermənistan hakimiyyəti hətta arsaq sözünün də istifadə edilməməsini istəyir. Hürraparaq Nikol Paşinyan hökumətinin Şahramanyan və digər separatçıları qorxu altında saxlamaq üçün bütün vasitələrə əl atdığını iddia edir. Qarabağda biz döyüşməliydik, sizi Ukraynaya çağırmışıq. 2018-ci ilin mayında Ermənistanda yeni siyasi qüvvənin hakimiyyətə gəldiyi andan Qarabağın təslim ediləcəyi bəlli oldu. Amma biz bunun tam olaraq belə olduğunu təsəvvür etmirdik. Axaraz xəbər verir ki, bunu erməni mediasının açıqlamasında Rusiyalı erməni pərəst politoloq Yaxın Şərq və Qafqaz problemləri üzrə ekspert Stanislav Tarasov deyib. Onun sözlərinə görə Ermənistanın baş naziri Paşinyan Qarabağ Ermənistandır və nöqtə kimi çox ziddiyyətli bəyanatlar verdi və sonra anlaşılmaz addımlar atdı. Bu, onu deməyə əsas verir ki, Ermənistan hökuməti Qarabağ məsələsi üzrə fəaliyyət ssenarisi hazırlamayıb və müharibədən qaçmaq, Qarabağın xüsusi statusunu müəyyən etmək, Azərbaycanla razılığa gəlmək və regionda vəziyyəti sabitləşdirmək və Azərbaycanla normal bircə yaşayışı təmin etmək üçün mövcud imkanları əldən verib. İndi 2-ci Qarabağ müharibəsindəki məğlubiyyətdən sonra ermənilər Qarabağı tərk edəndə Ermənistan sülh müqaviləsi imzalamağa çalışır ki, bunu ermənilər özləri 2-ci kapitulyasiya aktı kimi qəbul edəcəklər. Biz ermənilərə kömək edə biləcək resurs və qüvvələri görmürük. Tarasov bildirib ki, Ermənistan Qarabağı itirməklə Rusiyanı da müttəfiq və tərəfdaş kimi itirməyə başladı. Ermənistan hakimiyyəti ermənilərin əvəzinə KTMT ölkələrinin döyüşməsini istəyirdi. Biz ki, erməniləri Suriya və ya Ukraynada döyüşməyə dəvət etməmişik. Rusiya ilə münasibətləri çorlayan Ermənistan özünü Qafqaz dağlarında tamamilə təcrid olunmuş vəziyyətdə Türkiyə və Azərbaycanın yanında gördü. Ermənistan hakimiyyəti öz ölkəsinin xəritəsinə baxırmı? Onlar necə siyasət qururlar? Söhbət ondan gedir ki, Ermənistan hakimiyyəti bu vəziyyətə səriştəli yanaşmalı və tərəfdaşlarının tövsiyələrini dinləməli idi.
Putin Qarabağ məsələsini ermənilərin özlərinə xeyir verəcək şəkildə həll etmək üçün əlindən verilmiş imkanlardan açıq danışıb. Çatıryanın Azərbaycanlı tərcüməçisi şok detalları açdı. Xəbər verdiyimiz kimi, qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Vaqif Xaçatıryanın cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Belə ki, o 15 il müddəti azadlıqdan məhrum edilib. Yeni Press az Vaqif Xaçatıryanın məhkəmə prosesində onun tərcüməçiliyini edən Bakı Dövlət Universitetinin Erməni Araşdırmaları və Təlim Mərkəzinin direktoru Erməni-Şünas Alim İsmail Tanrıverdinin Global Info Aza müsahibəsini təqdim edir. İsmail bəy, müsahibəmizə keçmədən öncə istərdim ki, sizi 8 noyabr zəfər günü münasibəti ilə təbrik edim. Uca yaradan xalqımıza bir daha müharibə, işğal bir sözlə qara günlər göstərməsin. Təşəkkür edirəm, mən də xalqımızı bu tarixi gün münasibəti ilə təbrik edirəm. Tarixi ədalət bərpa edildi. Azərbaycan torpaqları işğaldan azad edildi. Qazilərimizə Allahdan şəfa, şəhidlərimizə rəhmət diləyirəm. Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Vaqif Xaçatıryanın cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Onun tərcüməçisi kimi məhkəmə prosesini necə qiymətləndirirsiniz? Məhkəmə prosesini çox normal qiymətləndirirəm. Məhkəmə beynəlxalq hüququn bütün norma və prinsiplərinə uyğun şəffaf şəkildə keçirildi. Xüsusilə qeyd etmək lazımdır ki, məhkəməyə dair bütün müvafiq sənədlər, səs yazmalar mövcuddur. Bundan başqa ermənilər də məhkəməni canlı yayımdan izləyə bilirdi. Vaqif Xaçatıryanın məhkəmə prosesini qiymətləndirmək üçün sadə bir müqayisə aparmaq da kifayətdir. Bizim yaratdığımız şəffaflığı habelə riayət etdiyimiz beynəlxalq hüququn norma və prinsiplərini Azərbaycan Silahlı Qüvvələrinin azaraq Ermənistana keçən iki əsgərinə qarşı edildiyini görmədik. Misal üçün ermənilər bizim saxlanılan əsgərlərimizi məhkəmə zalına maskalı halda gətirdi. Yolunu azıb Ermənistana keçən iki əsgərə qarşı sözün əsl mənasında terrorçu kimi davrandılar. Göründüyü kimi iki məhkəmə prosesi arasında dağlar qədər fərq var. İsmail bəy, siz qeyd etdiniz ki, Vaqif Xaçatıryanın məhkəmə prosesi beynəlxalq hüququn norma və prinsiplərinə uyğun keçirildi. Hətta ermənilərin məhkəmə prosesini canlı izlədiyini də qeyd etdiniz. Lakin mən sosial şəbəkələrin erməni segmentində, eləcə də erməni mediasında onların məhkəmə prosesindən narazı qaldığını müşahidə edirəm. Ermənilər hər zamanki kimi yenə əsassız şəkildə hay-küy salırlar. Hətta məhkəmə prosesini Avropa Şurasına da şikayət etdilər. Argumentlər də bu idi ki, guya tərcüməçi, yəni mən bir-iki sözü səhv tərcümə etmişəm. Bu məsələ ilə bağlı bir az ətraflı məlumat verə bilərsiniz. Məhkəmə zamanı çıxış edənlərdən biri Vaqif Xaçatıryana dedi ki, sən utanıb bu xalqdan üzr istəmək yerinə özünü müdafiə edir, mən heç nə etməmişəm deyirsən. Mən də bunu eyni ilə tərcümə etdim. O əvvəlcə dedi ki, mən xalqdan üzr istəyirəm. Daha sonra dedi ki, mən hamıdan, burada olan hər kəsdən üzr istəyirəm. Mən də tərcümə edim, dedim ki, mən burada olan hamıdan, sonda isə qeyd etdim ki, bütün Azərbaycan xalqından üzr istəyirəm. Bilirsiniz, əgər canlı yayımda məhkəmə prosesinə bütün Azərbaycan xalqı buna baxırsa, bu üzrdür də, hamıya ünvanlanmış bir üzrdür. Onu da deyim ki, Vaqif Xaçatıryanın özü Azərbaycan dilində bilir. Düzdür, o məhkəmə hüquqi terminlərini bilməsə də, normal danışılan hər şeyi başa düşürdü. Bunu ona görə də qeyd edirəm ki, əgər mən səhv tərcümə etmişəmsə, Vaqif Xaçatıryan da məhkəmədə etiraz edə bilərdi. Bütün bu bir həncaməni isə Edmond Marukyan yaradıb. Həmin Edmond Marukyan ki, əvvəllər Nikol Paşinyanın yaxın dostu idi, daha sonra müxalifətçi oldu. Bildiyim qədəri ilə bu günlərdə yenə ona vəzifə verilib. Mən tez-tez Facebookda onun statuslarına şərhlər yazıram. O da qisas almaq məqsədi ilə bu məsələni ingilis dilində qələmə alıb aktuallaşdırıb. Bildiyim qədər ermənilər Vaqif Xaçatıryanın vəkilinə də irad tutublar. Bəli, onların iradı budur ki, Vaqif Xaçatıryanın yanında tərcüməçi deyil, vəkil dayanmalı idi. Azərbaycan qadınının nəyinə lazımdır, erməninin yanında dayansın. Bütün hallarda vəkilin onun yanında dayanıb və ya başqa yerdə dayanması prosesə təsir etmədi. Bu tipli kiçik detalları ermənilər məhkəmə prosesini qaralamaq üçün istifadə etməyə çalışır. İsmail bəy, Vaqif Xaçatıryanın məhkəmə prosesində beynəlxalq müşahidəçilər və ya insan haqları təşkilatını təmsil edən nümayəndələr iştirak etdi.
Xeyr, beynəlxalq müşahidəçilərin məhkəmədə iştirakı vacib deyildi, çünki məhkəmə canlı yayımlanırdı. Yəni, onlar da çox rahat şəkildə məhkəməni izləyə bilirdi. Məhkəmə bir halda ki, canlı yayımlanır, beynəlxalq müşahidəçilərin iştirakına nə ehtiyac var? Buna baxmayaraq Qırmızı Xaç Cəmiyyəti prosesdən məlumatlıdır. Yəni, bütün müvafiq məlumatlar verilib. Vaqif Xaçatryan 15 il müddəti azadlıqdan məhrum edildi. Maraqlıdır, bir çox erməni kimi azərbaycanlılar da məhkəmənin verdiyi qərarla razı deyil. Ermənilər bu müddətin çox olmasından, azərbaycanlılar isə azlığından şikayət edir. Siz necə düşünürsünüz? Vaqif Xaçatryanın 15 il müddəti azadlıqdan məhrum edilməsi ədalətli qərardırmı? Məhkəmənin yekun qərarı həm də onun xəstəliyi nəzərə alınaraq verilib. Yəni, ona verilən cəza layiqlidir. Mən azərbaycanlıları başa düşürəm. Amma nəzərə almaq lazımdır ki, ölkə qanunvericiliyinə görə 65 yaşdan yuxarı şəxslərə 20 il azadlıqdan məhrum etmə cəzası ən yuxarı hədd sayılır. Yəni, ömürlük həbs cəzası verilə bilməz. Erməni mediasına nəzər salsanız, onlar özləri bu məsələyə heyrət edirlər. Çünki Ermənistan qanunlarında belə bir maddə yoxdur. Hətta bugün belə deyirlər ki, bu məsələ Ermənistanda da tətbiq edilməlidir. Digər tərəfdən nəzər almaq lazımdır ki, 15 il 65 yaşlı bir insan üçün elə ömürlük cəza kimi bir şeydir.